23 yaşlı gənc qız pitbull cinsindən olan itin hücumuna məruz qalıb. Model kimi çalışan Brooklyn Courtney'nin əmisi oğlunun iti dodağını və burnunun ucunu dişləyib qopardı. Brooklyn deyir ki, Dizel adlı iti çıxalamaq üçün ona yaxınlaşıb və aniden heyvan onun üstünə cumub. Bu hadisə sadəcə fiziki deyil, həm də psixoloji olaraq məni çöktürdü. Artıq kariyeram da sona çatdı deyə hücuma məruz qalan model bildirib.